Ölkə ərazisində malqarada yayılan dabaq xəstəliyi səbəbindən bir müddət əvvəl bütün heyvan bazarlarının fəaliyyəti müvəqqəti dayandırılmışdı. Bu qərar xəstəliyin qarşısının alınması, epizodik vəziyyətin nəzarətə saxlanılması və əhalinin sağlamlığının qorunması məqsədi ilə həyata keçirilmişdi. Bu müddət ərzində Salyan heyvan bazarı da fəaliyyətini dayandırmış, nəticədə satıcılar və alıcılar bazara gəlməkdə müəyyən çətinliklərlə üzləşmişdilər. Görülən profilaktik və təhlükəsizlik tədbirlərindən sonra isə vəziyyət stabilləşib. Artıq bu gündən etibarən Salyan heyvan bazarı yenidən fəaliyyətə başlayıb. Bazarın açılması üçün zəruri olan bütün texniki və sanitariya avadanlıqları quraşdırılıb. Satıcılar və malqaranı bazara gətirən şəxslər üçün müvafiq şərait yaradılıb. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bazara baxış keçirilib və obyektin fəaliyyəti üçün tam yararlı olduğu barədə rəsmi göstəriş verilib. Hazırda bazarda həm satıcılar, həm alıcılar, həm də malqaranı gətirənlər üçün rahat və təhlükəsiz mühit təmin olunub. Bazarın yenidən açılması yerli əhalinin gündəlik tələbatının ödənilməsinə, eyni zamanda regionda iqtisadi fəallığın canlanmasına mühüm töhfə verəcək. Bazarda heyvanların saxlanılması üçün yeni bariyerlər quraşdırılıb. Təhlükəsizlik və sanitariya qaydalarına uyğun olaraq xırda buynuzlu heyvanların satışı ayrıca, iri buynuzlu heyvanların satışı isə ayrıca sahədə həyata keçirilir. Hüseynov Mahir Gülsenoğlu, Biləsuvar rayonundan gəlmişəm qardaş. Bazarlar 2 ay idi bağlanmışdı təmizliyə görə. Bu gün şükürlər bazarlar açıldı. Bu ikinci bazarda bu açılır. Abadanlıq gözəl, şəraiti yaxşı. Heyvan da 1-2 manata, böyük heyvanda 4 manata eləyirlər, buraxırlar. Kasıblara da hörmət eləyirlər. Biz də bu bazarla dolanırıq. Şəraitimiz də çox gözəl. Satmağa getmişik. Biz qazilərə də kömək eləyirlər, hörmət eləyirlər, şəhid ailələrine hörmət eləyirlər. Bu bazarın yiyəsi tapşırıb ki, qazilərlə, şəhid ailələrine hörmət olunsun. Pulsuz verirlər. Bunları pulsuz verirlər. Rahat heyvanımızı salırıq. Rahat da durub heyvanımızı satırıq. Hilalov Ayaz Adiloğlu. Bazarın bağlı olmağı bizə çox pis təsir edir. Çünki biz heyvan alıcısı olaraq və yaxud da kimsə təsərrüfatçı gətir satırsa, burada problem yaranır. Çünki bazar olmayanda bir çox adam çörəyindən olur. Yəni bazarın da şükür Allah şəraiti əladır. Hər şey gözəldir. Bütün şəraitlər yaradılıbdır. Yaxşıdır. Bazarın bağlı olmağı bizə çox pis təsir edir. Bizdən alıcı kimi pul belə alınır ki, yəni boş maşınlara pul alınır, 20 manat. Amma yəni çıxışda bizdən heç bir pul tələb olunmur. Pul sadəcə burada heyvan gətirəndən alınır, o da məlum məsələdir. Bunun rasxodları çıxmalıdır, bazarda işlədirlər. Yaradılan şərait necədir? Bəlkə nə hansı fərqlidir? Yaradılan şərait əla. Yəni şükür Allah, təmizlikdir, hər yeri asfaltlanıqdır. Şəraiti yaxşıdır. Salyan bazarı ümumiyyətlə yaxşı bazar.